Hər vaxtınız xeyir, hörmətli STV Xəbər xüsusi buraxılışının izləyiciləri. Bugün sizinlə bayram əhval ruhiyyəsindəyik, ona görə ki, 30 dekabrdır və 2024-cü ili qarşılamağa hazırıq. Çox maraqlı bir qonağımız var, həm maraqlı, həm də həmişə olduğu kimi faydalı. Faydalı ona görə ki, yeni ildə necə eləməlisiniz ki, bütün daxili orqanlarınız, ən özəli də qaraciyəriniz sağ-salamat növbəti ilə keçsin. Məhz bu barədə danışacaq. Çox dəyərli bir qonağımız var. Azərbaycanın ziyalı, savadlı bir xanımı, tibb üzrə fəlsəfə doktoru Gülnarə xanım Ağayeva, hepatoloq. Xoş gəlmisiniz Gülnarə xanım. Xoş gününüz olsun və mən çox şadam ki, bu yeni il ərəfələrində mən sizinlə birgə bir verilişdəyik və çox vacib məsələləri birgə müzakirə edəcəyik. Bunu deməsəm heç cür olmaz. Çox gözəl görünürsünüz. Bayramımıza bayram qatdınız görünüşünüzlə, belə deyim. Çox təşəkkür edirəm. İlk sualım budur ki, necə eləyək ki, sağ-salamat qara ciyərimiz 2024-cü ilə keçsin? Yəni, yeni il ərəfəsində onu necə çox incitməyək? Əsasən, birinci bəncə qidalardan başlayaq. Siz necə məsləhət görürsünüz? İlk əvvəl qara ciyərə hörmətlə yanaşmaq il boyunca vacibdir. Ona görə ki, həqiqətən qara ciyər dözümlü bir üzvdür. Hər şeyə uzun müddət dözümlə yanaşır. Lakin hansısa bir mağamda artıq deyir, kifayətdir, bəsdir, məni zədəliyirsiniz və ciddi zədəliyirsiniz. Üsyan edir. Yeni il günü həmin o zədələnmənin bir zərbəsidir. Yəni, bu nədən ibarət olur? Belə gəldikdə, kişilərə gəldikdə, əlbəttə ki, bu içkinin böyük miqdarda qabuludur, çox miqdarda. Qadınlarda onların stolu bol etmək həvəsidir. Yəni, çalışırlar ki, yağlı, gözəl, bizim mətbəhimizin yaraşığı olan yeməkləri, aşları, hər xanım çalışır, öz bacarıqlarını təqdim etsin və bizim stollarımız daimə bol olsun. Lakin, hər bir qonaq, o stolun ətrafında toplanan qonaqlar, ailə çalışsın həmin o yeni il gecəsində hər bir yeməkdən çox az datsın və yeməyi çox artıq dərəcədə qəbul eləməsin. Niyə? Çox vaxtı həmin bu yeni il gecəsi tamamlananda səhərsi bir neçə insanların arasında ürək bulanma, mədədə ağırlıq və yaxud ağrılar, qusma əlamətləri müşahidə olunur. Bunlar da nədən irəli gəlir? Həm içkinin artıq dərəcədə qabulundan, həm də yeməyin həmin o yüklənməsindən. Ona görə ki, nə mədə, nə qara ciyər bu cür zərbəyə hazır deyil. Əlbəttə ki, olmaya da bilər və o demək deyil ki, gələn dəfədə bir bayramda yenə çox miqdarda yemək qəbul eləmək lazımdır. Ona görə ki, yeməyin artıq qəbulu qara ciyərdə çox dəqiqliyinlə, düzgünlüyünlə qəbul olunur. Artıq yemək depoya toplanır. Depoda bizim bədənimizdə qara ciyərin hüceyrələridir. Və hər bir artıq yemək pi şəkilində həmin o hüceyrələrə toplanır. Birazdan siz əgər qara ciyərinizi ultrasəs müayinəsindən keçirsəz, görəcəksiniz ki, onun ölçüləri böyüyüb. Və əgər əvvəllər bu xəstəliyə, bu vəziyyətə çox səhlənkar yanaşırdılar ki, nə olsun piylənmədir? 80% Azərbaycanda insanlar arasında piylənmə müşahidə olunur. Lakin son illər və həmin son illərin tədqiqatları sübut edib ki, piylənmə statik bir xəstəlik deyil. Onun inkişafı var və illərlə davam etsə, o hansısa bir mərhələdə fibrozlaşmaya səbəb olacaq, sonra cirrozlaşmaya və nəhayət sonunda da hətta qara ciyərin xərçənginə gətirib çıxara bilər. Xüsusən də yeməklərdə qara ciyərimizə ziyan verən yağlardır. Və əgər yağlardır, eyni zamanda da ağar, belə deyək də, un məmulatlarının xəmir xörəkləridir. Bəli, xəmir xörəkləridir. Siz ümumiyyətlə özünüz də xanımsınız, yəqin ki, evdə yeməklər hazırlayırsınız. Hansı yağlardan istifadə edirsiniz? Ümumiyyətcə, yağ bizim mədəniyyətdə ərimiş yağ,
və kərə yağı istifadə olunur. Xoreylərimizdə bitki yağından istifadə çox azdır. Amma salatlarda yalnız bitki yağlar istifadə olunur limonla bərabər və bunlar hər biri həmin o salatın dəyərini artırır, xeyirliyini artırır. Ona görə ki, antioksidantlar həm bitki yağla, həm turşu ilə, həmin limonun turşusu ilə, onun vitaminləri ilə daha zəngin olur. Ona görə adətən mən xəstələrimizə malicəvi pəhriz tövsiyə edəndə mütləq həmin o salatların kifayət qədər çox miqdarda istifadəsini tövsiyə edirəm və onlarla bərabər zülal, ət, toyuq, balıq bişmiş halda, soyutma şəkilində ya sobada pişirilmiş halda bu Amma cür qızartma istifadə. Yox. Qızartma məsləhət görülmür. Ona görə ki, qızartmaq üçün yenə yağdan istifadə etməlisiniz. Burada grill şəkilində, kebab şəkilində, əgər yavan ətdirsə, kebab şəkilində istifadə oluna bilər. Ona görə pəhrizi mən hər dəfə insanlarımıza, xəstələrimizə izah eləyirəm. Təkcə bir pəhriz və yaxud təkcə bir malicə effektiv deyil. Əgər siz istəyirsiniz ki, sizin qara ciyəriniz o pillənmədən azad olunsun, çəkiniz azalsın, burada 3 vacib amil var. Pəhriz bir tərəfdən, həkimin malicəsi bir tərəfdən, amma üçüncü çox vacib və ən bizim xəstələrimizə ən çətin görsənən bu hərəkətdir. Hərəkət də nədən ibarət olmalıdır? İdman, piyada gəzinti. Bəli, üzgüçülük, rəqs. Piyada gəzmək mən hər zaman cavan xəstələrimiz deyəndə ki, mən gəzirəm, deyirəm 90 yaşında gəzərsən. Sənin yaşında qaçmaq lazımdır, velosiped sürmək lazımdır, rəqs etmək lazımdır, intensiv hərəkət olsun. Yəni, o nəinki cavanlara, mən yaşlı adamlara da tövsiyə edirəm və hər zaman çalışıram ki, xəstələrim onu dərk eləsin. Ona görə ki, özüm velosiped də sürürəm, üzgüçülüyə də gedirəm, rəqsə də gedirəm və bunlar mənim həyatımı həm gözəlləşdirir, həm də özümü gümrahlaşdırır. Mən çalışıram ki, daimi aktiv şəkildə həyatımı keçirəm. Qara ciyərin ideal çalışmağı üçün insan nə etməlidir? Gündə nə qədər yemək qəbul eləməlidir və nə qədər aktiv hərəkət eləməlidir? Aktiv hərəkətin məhdudu yoxdur. Nə qədər aktiv olsaz, o dərəcədə yaxşıdır. Yemək, yenə deyirəm ki, bizim dədə-babalarımızın yeməyi həmin o bizim milli yeməklərdən ibarət olub. Yağlı aşlardan, qızarılmış qoyun əti, filan, yəni dolmalar və s. və s. Lakin onların həyat tərzi bizim həyat tərzimizə oxşamayıb. Onlar yenə təkrarlasam, at biçiblər, at sürüblər, sonra od biçiblər, odun yarıblar, odunu daşıyıblar, ova gediblər. Çox aktiv, fiziki aktivlik olub onlarda. Xanımlarımız səhənglə su gətiriblər bulaqdan, o suyu gün ərzində bir neçə dəfə aparıb gətiriblər, o səhəng özü boş olan halda ağırdır. Görün, indi onu su ilə doldurandan sonra nə dərəcədə ağırlıqdır. Və paltarı, yenə deyirəm, çay qırağında yuyublar, əti döyüblər. Yəni, bunlar hamısı çox aktiv fiziki aktivlik olub. Və əlbəttə ki, belə həyat tərzində yağlı yemək də icazə verilir. Miqdarı da insanın həyatından asılı olur. Lakin biz indi çox-çox ged-gedə özümüzə fiziki rahatlıq yaradırıq və bu biz hesab edirik ki, nə yaxşı bizim indi ətrafımızda bu qədər alətlər var, hansı ki bizə həyatımızı yüngülləşdirirlər, amma əksinə o alətlər bizim canımızdan o həmin o gümrahlığımızı, bizim aktivliyimizi əldən alırlar. Qara ciyərdə hər hansı bir xəstəlik psixi narahatlıq yarada bilərmi? Yəni, ruh düşkünlüyü, depressiya kimi məsələlərə gətirib çıxarda bilərmi? Sözsüz. Birincisi, qara ciyərin özünün fiziologiyası elədir ki,
Onun tərkibində glutation adlı belə bir maddə var. O, onun həmin o metabolik proseslərin işində çox aktiv, fəal rol oynayır. Və qara ciyərdə zədələnmə prosesləri gedəndə həmin o glutationun dərəcəsi azalır. O azalanda o əhval ruhiyyənin pozulmasına gətirib çıxarır, depressiyalara gətirir, halsızlığa gətirir və çox vaxtı insanlar qara ciyərin xəstəliyi barəsində yalnız həmin o yorğunluqdan, tez yorulmadan bilirlər. Ona görə ki, başqa heç bir əlaməti yox, bir şikayəti olmur. Və xəstələr adətən mənə deyəndə ki, qara ciyərim ağrıyır, mən ilk növbədə başqa səbəbləri araşdırıram. Ona görə ki, qara ciyər demək olar ki, ağrı vermir. Son mərhələlərində, karsinoma halında, çox böyük bir ölçüləri artanda küt ağrı verə bilər. Amma o kəskin ağrıları araşdırıb, başqa səbəbləri tapıb müalicə edirik biz. Ümumiyyətlə, sağlam insan deyəndə qara ciyəri necə işləyir? Bunu izah eləyək ki, məsələn, qara ciyər necə işləyir ki, ona sağlam deyirik və harada problemlər yaradır? Çox gözəl sualdır. Ona görə ki, mən hər zaman mühazirələr oxuyanda qara ciyər barəsində, funksiyası barəsində danışanda mən deyirəm ki, hələ orta əsrlərdə Abu Ali İbn Sina bilirik ki, o dahi bir həkim idi, alim idi. Mütəfəkkir. Və o deyirdi ki, insan o zaman sağlamdır ki, onun qara ciyəri sağlamdır. Baxın, görün, hələ o zamanlarda bunu diqqətli, bilikli alimlər fikir veriblər və bu cəhətə fikir veriblər və bunu işıqlandırıblar. Həqiqətən, qara ciyər sağlam olanda o bütün bədənin idarə olunmasını sağlam təmin edir. Və baxın, görün, mən bəzən xəstələrimizə, xüsusən spirtli içkiləri içən insanlara deyirəm ki, siz bir gün gəlin və əgər mənə inanmırsınızsa, sizin qara ciyəriniz indi dağıla-dağıla gedir, gəlin bir gün əyləşin mənim kabinetimdə və həmin o spirtli içkilərin nəticəsində sirozlu olan xəstələrin vəziyyətinə baxın. Fəryadına, yəni bu insanda, bu insanda sağ yer yoxdur. Onun qarın boşluğuna su yığılır, böyrəkləri pis işləyir, ürək çatışmamazlığı yaranır, beyin zəhərlənməsi müşahidə olunur, bağırsağın işi pozulur. Yəni bədəndə bir üzv qalmır ki, o zədələnməsin. Təkcə bir qara ciyərin sıradan çıxmasının nəticəsində. Və yenə deyirəm, onun zədələri daha çox zülüm verir xəstəyə. Ona görə o mərhələyə gətirib çıxarmaq lazım deyil. Lakin biz hepatoloqların, şəxsən mənim öz sahəmdən niyə görə xoşum gəlir? Ona görə ki, əgər insan qara ciyərə hörmətlə yanaşırsa və ona diqqətlə yanaşır, onu vaxtında nəzarət edib müalicə eləyirsə, qara ciyər yeganə üzvdür ki, o həmin o dağılmış hüceyrələrin əvəzinə sağlam hüceyrə yaradır. Və regenerasiya gedir. Mən daima deyirəm ki, əgər istəsək biz hansısa bir simvol yaradaq qara ciyər üçün, o kərtənkələ olacaq. Çünki ona buyruğu yenidən kərtənkələnin buyruğunu dartanda onun əvəzində yeni buyruq yaranır. Həqiqətən qara ciyər həmçinin yeganə bir orqandır ki, o özü-özünü bərpa eləyə bilir. Çox maraqlı bir fikir gəldiyində alma ki, o qara ciyərdə məhz o regenerasiyanı təmin eləyən görəsən nədir? Alimlər onu tapsalar, görəsən başqa orqanlara da bunu adaptə eləmək mümkün olarmı? Əslində çox maraqlı bir elmi araşdırma mövzusu ola bilər. Həqiqətən o çox maraqlıdır, amma bu artıq qara ciyərin özünün vacibliyini təsdiqləyir. Yəni, bu müasir dövrə gəlib çıxana qədər milyon illər keçib və ən vacib orqanı hansısa bir müdafiə mexanizmini yaratmaq üçün bu regenerasiya yaranıb, məncə. Və bu regenerasiya, əgər həkim müalicənin səbəbini düzgün tapırsa və müalicəni düzgün təyin eləyirsə, qara ciyər böyük minnətdarlığı ilə cavab verir. Və yenə deyirəm, mən öz sənətimi ona görə çox sevirəm ki,
onun nəticələrini görürəm. Və xəstələr hansı ki bir neçə il bundan əvvəl onlara ümütsüz bir diagnoz qoyulub və s. bir ay, iki ay ömür diləyiblər. Artıq 10 il, 15 il gümrah yaşayırlar, ona görə ki, artıq səbəbi götürülüb və qaraciyəri generasiya olunub. Hətta sirozlu xəstələrdə fibrozun dərəcəsi 1-ə və 0-a enməyi biz müşahidə etmişik öz xəstələrimizin arasında. Yəni, bu xəstələrin artıq müalicə olunması həm də tibbin inkişafıdır sözsüz, və tibbin, elmin inkişafı və yeni preparatların, yeni kəşflərin, ixtiraların sözsüz edilməsidir. Bununla bərabər bilirik ki, ildən ilə insanlıq, bədən, vücud, hətta çevrəmiz belə dəyişir və insan orqanizmi də ona uyğunlaşır və təbiətlə bir yerdə dəyişir. Yeni doğulan uşaqlarda hər hansı bir fərqliliklər varmı? Yoxsa elə uzun illərdir qaraciyər necə var, elə də qalıb? Yoxsa bu oturaq tərzi gənclərdə, daimi telefon şüalanması, hansısa bir dəyişikliklər yaradır mı? Biz uşaqlarda anadan gəlmə qüsurları müşahidə edirik, qaraciyərlə bağlı qüsurları müşahidə edirik. İrsi xəstəliklərin artımı mı deyim, ya artıq daha yaxşı diagnostikasını mı deyim, artıq o insanları vaxtında aşkar eləyəndə və malicə eləyəndə o irsi xəstəliklərin də pisləşməsinin qarşısını, fəsadlaşmasının qarşısını ala bilirik. Son illər əlbəttə ki, bu ekologiyanın nəticəsində nəinki qaraciyər, məncə bədənin hər bir üzvü öz zərbəsini alır. Və ona görə də mən xəstələrimizə tövsiyə edirəm, şəhərdən kənara çıxsınlar, təmiz havada daha çox iyi olsunlar, qidanı o tez həll olunan karbohidratlardan istifadə etməsinlər, şirini içkilərdən istifadə eləməsinlər və uşaqlarına verməsinlər. Ona görə ki, uşaqlar arasında da pillənmə halları çoxalıb son illər ərzində. Nədənsə bizim valideynlər hesab eləyir ki, nə dərəcədə mən uşağı çox yedizdirsəm, o qədər ona xeyirdir. Əksinə, gələcəkdə o uşaqda həm piylənmə, həm inkişafdan geriyə qalma, həm endokrinoloji problemlər və şəkərli diabetin yaranması halları artır. Ona görə, əksinə, uşaqları böyütdükcə onları idmana, fiziki aktivliyə riayət etməyi tövsiyə edirəm və onda bizim nəsil daha sağlam böyüyəcək. Əvvəllər içki, belə deyək, Azərbaycana, müsəlmanlara xas olmayan bir keyfiyyət idi və içənlərin sayı az idi. Amma indi təəssüflər olsun ki, hətta 18 yaşı tamam olmayan gənc oğlanlar da, qızlar da içkidən istifadə edirlər və bəzən bunu həddindən artıq çox edirlər. İçki qadın orqanizminə mane ola bilərmi gələcəkdən olmağa? Ümumiyyətcə, içki insanın bədəninə çox güclü bir zərbədir. Ona görə ki, zəhərdir və hətta o beynin əhval-ruhiyyəsinin dəyişilməsi, o da bir zəhərlənmənin bir formasıdır. Beynin zəhərlənməsinin bir formasıdır. Lakin insanlar həmin bu içkiyə audəçi olduqda, asıllıq yarananda bu davamlı müşahidə olunur və bunun davamlı qabulunun nəticəsində qaraciyər zədələnir. Qadınlarda fermentin, həmin o qaraciyərin daxilində parçalayan spirtli içkinin, etanolun parçalayan fermentin, alkoqol dehidrogenazanın miqdarı az, kişilərə nisbətən daha azdır. Və bunun da nəticəsində qadınlar daha tez içkiyə öyrəşirlər və təəssüf ki, mənim xəstələrimin arasında qadın alkoqolikları da aşkar olunur, müşahidə olunur və onların malicəsi daha ağır keçir nəinki kişilərdə. Bu bir məsələdir. Digər məsələ əlbəttə ki, spirtli içkilər qaraciyəri sıradan çıxandan sonra, biz dediyimiz kimi, qaraciyər bizim bədənimizdə demək olar ki, hər bir işə qarışır. Və belə halda artıq qızlarda həmin o aybaşı sikli pozulur,
Əgər sirroz yaranırsa və hamiləlik barəsində danışmaq heç də mümkün olmur. Ona görə ki, artıq hormonal fon tam dəyişilir və belə qadınlarda sonsuzluq yaranır. Biraz da istəyirəm, içkidən danışırıqsa, xeyirli olandan danışıq. Su qaraciyərə nə edir? Ümumiyyətcə, bizim bədənimizdə hüceyrələr demək olar ki, 70-80% sudan su təşkil edir və bəli və əlbəttə ki insanın hüceyrəsinin həmin o mübadiləsində suyun qəbulu vacibdir. Amma onu da qeyd edim ki, qaraciyərdə çox vacib bir proseslər də müşahidə olunur. Bunların arasında zülalın sintezidir. Əgər qaraciyərdə cirrotik bir hal yaranıbsa, artıq bu sintez zəifləyir. Və əgər zülal qanda azdırsa, o həmin o toxumalarda onkotik təzyiq başlayır azalmağa. Onkotik təzyiq azalanda o suyu cəlb edir özünə. Və belə hallarda qaraciyərin zülalın sintezində həmin o zəiflik müşahidə olunanda bədəndə böyük miqdarda su toplanır. Hətta qarın boşluğunda asid, yəni məndə elə xəstələr olub ki, 10-15-20 litr qarında, qarın boşluğunda su yığılıb, ayaqlar şişir, hətta ağciyərin özünün plevrasında su yığılır və s. Və artıq suyun qabulu əlbəttə ki, belə hallarda ziyandır. Norma nədir? Nə qədərdir bir insan üçün? Burada normanı demək olmaz. O da fərdidir. O da fərqlidir, individualdır. Hər insanda bir cürə biz təyin edirik. Məsələn, doktor, mən nə qədər deyirlər ki, gün ərzində 2 litr su içmək lazımdır. Mən gün ərzində bir stəkan belə su içə bilmirəm. Çay içirəm. Amma bu yavan su, necə deyərlər, təmiz suyu içə bilmirəm. Bədənim götürmür. Bu da individualdır. Demək olmaz ki, yalnız suyu içməlisiniz. Çay da həmin o mayedir. Düzdür, çayın əgər deməli, dəmi çoxdursa, o biraz təsir. Amma o orta dərəcədədirsə, onun heç bir ziyanı yox. Əksinə, o stimulator kimi təsir eləyir. Hətta onun tərkibində antioksidantlar var, xeyirli maddələr var ki, o insanın bədəninə xeyirlidir. Yəni, fərq eləməz. Çay içirsinizsə, çox bərk deyək də, belə tünd çay deyilsə, onun ziyanı yoxdur. Bir də İçki deyiliksə, bunsuz mümkün deyil. Müasir dünyamızın ən brend içkilərindən biri sayılır kofe. Kofenin qaraciyərə münasibəti necədir? Və onun qarşılıqlıdır mı münasibətləri? Bu sual bizim xəstələrimiz o sualı çox verir. Və sevindirici hal odur ki, mən bu suala həmişə müsbət cavab verirəm. Ona görə ki, son illərin tədqiqatları hətta onu sübut edib ki, kofenin qabulu qaraciyərə çox xeyirlidir. Kofe antioksidantlarla zəngin olan bir içkidir və əvvəllər əgər gipatoloqlar icazə vermirdilər kofeni qəbul etməyə, son illər əksinə o həmin o tədqiqatlar çapda nəşr olunandan sonra alimlər, bütün dünyada alimlər və həkimlər qaraciyər xəstələrinə kofenin qəbulunu məhdud etmirlər. Lancetdə belə bir incident olmuşdu. Uzun illər, 12 il ərzində bir məqalə qalmışdı. Peyvəndlərin autizm yaratmağından bağlı sonra sildirilmişdi. İndi deyirəm, görəsən bu kofe maqnatları, görəsən bu araşdırmanı sponsorluq eləməyibmi? Yox, yox. Bu bir neçə tədqiqatlar sübut eləyib həmin bu xeyri. Siz peyvənddən danışdınız. Bəli, o həmin bir məqalə, səviyyəsiz, yəni elmə əsaslanmayan bir məqalə idi. Ondan sonra yüzlərlə onu inkar edən elmi tədqiqatlar aparıldı. Lakin yeganə bu bir məqaləni bayraq eləyib bütün dünyada anti-peyvənd hərəkətinə təkan verən bir belə bir məqalə idi və əlbəttə ki, bu
tam düzgün olmayan bir tədqiqat aparıldı ve bize bir hekim kimi olarak büyük ziyan vurdu. Lakin bizim hareketimiz de aktivdir ve biz bütün hastalarımızı karaciğer gepatitlerine, viruslu gepatitlerinin aleyhine peyvend olunmasını tövsiye ederek ve minlerle hastaları, insanları hemen bu virüslerin yoluxmasından koruyoruz. Gepatitli xəstələr əvvəllər ölümə məhkum sayılırdılar. İndi isə onları müalicə eləmək olur və ömürlərini uzatmaq olur. Bəli. Son yeniliklər nədir sizi sevindirən? Son yeniliklər ki, bir 10 ilə yaxın müddət biz artıq problemsiz, yüngül şəkildə C gepatitini tamam demək olar ki, 99,9% insanları biz tamam sağaldırıq viruslu C gepatitindən. Və bu, yenə deyirəm, bu həkimin yox, o dərmanı kəşf eləyən alimin bir zirvəsidir, uğurudur. Və biz daimə ona təşəkkür edirik. Hətta mən Amerikada onunla görüşəndə, həmin o alimlə, bəli, mən ona öz təşəkkürümü bildirdim ki, həqiqətən sizin kimi alimlər həmin bu gepatologiyada tarix yazırlar. Artıq siz həmin bu gepatologiyanın tarixində ad kimi əsrlərlə yaşayacaqsınız. Ona görə ki, bu inqilab oldu. Həqiqətən bu inqilab oldu. Əvvəlki müalicələr, mən 20 ildən artıqdır ki, bu viruslu gepatitlərin müalicəsi ilə məşğulam. Əvvəlki müalicələr həm ağır müalicələr idi. Həkimdən böyük bir cəsarət tələb eləyirdi. Riskli müalicələr idi. Fəsadları çünki çox idi. Yan təsirləri çox idi. Yan təsirləri xəstələr bu müalicəni aparmaq istəmirdilər. Və həkimdən çox asılı idi ki, izah eləsin vacibliyini və o çətinlikləri birgə müalicə müddətində keçirdik. Və əlbəttə ki, o zaman C gepatiti demək olar ki, çox böyük əziyyət, onu sağaltmaq böyük əziyyət tələb edirdi. Son illər, yenə deyirəm, bu heç bir həkimin uğuru deyil, o alimin uğurudur və biz hamılıqla ona təşəkkür edirik. Və başqa bir böyük bir nailiyyət indi bu vaxta qədər müalicə olunmayan delta gepatitinin müalicələridir ki, onun da həmin o tədqiqatı və o dərmanı kəşf eləyən alimlə biz çoxdandan dostluq eləyirik. Hətta onu Bakıya da dəvət eləmişdik. 2019-cu ildə böyük bir delta gepatitinə həsr olunmuş böyük bir konferans, bir beynəlxalq konferans təşkil eləmişdik və o professor Urbanı Almaniyadan dəvət eləmişdik ki, o da bizimlə həmin o konferansda iştirak eləsin və sonradan dəfələrlə xaricdə onunla görüşəndə çox doğma belə formada görüşürük. O Bakıda gözəl günlər keçirib, indiyəcən də yadındadır. Və o dərmanı o kəşf eləyib çox maraqlı bir tədqiqatlar nəticəsində. O həmin o deltanın həyat siklini öyrənəndən sonra və həmin o qaraciyərin hüceyrəsinə daxil olunan, belə deyək, qapıdan keçməyini öyrənəndən sonra həmin o qapını bağlayan dərman kəşf eləyib. Və artıq o dərmanı indi istifadə edəndə delta gepatiti qaraciyərin hüceyrəsinə daxil oluna bilmir. O isə çoxalmasına həmin o hüceyrənin daxilində nüvədə çoxalması aparılmalıdır. Daxil olmasa o çoxalmır və bunun nəticəsində də bizim əvvəllər müalicə olunmayan xəstələrimiz artıq bu yeni dərmanla müalicə olunur və mən onlardan daha çox sevinirəm. Ona görə ki, o çətinlikləri mən görmüşəm və fəsadlarını görmüşəm. Amma indi artıq o dərmanı əldə etmək mümkündür və insanları xilas etmək mümkündür. Yəni, bir insanın ağlı, fəhmi, əziyyəti milyonlarla demək olar ki, insanın sağlamlığını, dünyada milyonlarla insanın sağalmağına səbəb olub. Qara ciyər nə vaxt sevinir? Nəyə sevinir, onu necə sevinir? Çox maraqlı sualdır və mən daimə deyirəm ki, qaraciyərə hörmətlə yanaşın. Amma sevindirməyi fikirləşməmişəm, amma indi mən sizə onu da deyim.
Qaraciyər o zaman sevinir ki, onu az işlə yükləyəsiniz. Onu da az yükləmək nə deməkdir? Spirtli içkiləri içməyin, viruslu hepatitlərdən müdafiə olun, artıq çəki olmasın. Əgər sizdə şəkərli diabet varsa, şəkəri daima nəzarət altında saxlayın və yüksək olmasın. Aktiv həyat tərzi sürün, ümumiyyətcə pozitiv həyat sürün. Yəni, pozitiv emosiyalarla, bir-birimizə, xoş əhvalla, bir-birimizə yaxşılıq etməklə. İnandırım sizi ki, belə həyat tərzi sürən insan sağlam qaraciyərlə uzun illər yaşaya bilər. Çox təşəkkür edirəm, doktor. Sizinlə söhbət çox maraqlı və doyumsuzdur, amma təəssüflər olsun ki, vaxtımız məhduddur. Son olaraq istəyərdim, öz yeni il təbriklərinizi Səhiyyə kanalının izləyicilərini bildirəsiniz. Böyük məmnuniyyətlə, ilk əvvəl mən bizim əhalimizə, bizim insanlara sağlamlıq arzulayıram. Əlbəttə ki, ən vacibi sağlamlıqdır. Uşaqları sağlam olsun, ailə üzvləri sağlam olsun, sağlam həyat tərzi keçirsinlər və xaricdəki kimi o hovuzlarda yer qalmasın, vaxt qalmasın ki, o qədər insan hovuza getsin. Bizim velosipedlər, həmin o yeni yollar açılır bizim şəhərdə, velosiped yolları. Onlar davamlı hərəkətdə olsun. Bizim insanların əhval-ruhiyyəsi xoş olsun. Əlbəttə ki, biz indi bu ili elə bir xoşbaxt mağamda sona keçiririk ki, bizim torpaqlarımız artıq əlimizdədir. Biz artıq bizim bütün o 30 ilin əziyyətini, nəticəsini görürük və bununla bağlı əlbəttə ki, bizim baş komandalığımızda olan bizim əziz prezidentimiz əldə edib bu nailiyyətləri. Bizim şəhidlərimizə Allah rəhmət eləsin və onun ailə üzvlərinə səbir versin. Biz daima onların qulluğundayıq. Bizim qazilərimizə şəfa verilsin. Onları da mən can sağlığı arzulayıram. Və Medical Media komandasına mən öz təbriklərimi çatdırmaq istəyərdim. Daima mən bura gələndə hələ bil ki, öz əzizlərimi görürəm, öz ailəm arasındayım və sizə uğurlar arzulayıram. Sizin bu yeni ilinizdə daha çox qələbələr əldə edəsiniz və əlbəttə ki, sizin həmin o tibbi sahəsində səviyyəniz İl-ildən daha yüksək olsun və siz bizim səhiyyəmizə daha çox xeyir çatdırasınız ki, bizim alimlərimiz də, bizim həkimlərimiz də həqiqətən o dünya səviyyəsində olan alimlərə yüksəlsinlər. Mən də çox təşəkkür edirəm, doktor, sizin kimi savadlı və uğurlu həkimlərin sayəsində bizim də verilişlərimiz daha maraqlı və daha marifləndirici olur və sizin sayənizdə izləyicilərimiz daha çox öyrənirlər. Doktorun bu gözəl təbrikinə mənim əlavə eləməyə heç bir sözüm qalmadı. Sadəcə onu demək istəyirəm ki, çox məşhur bir filosof Schopenhauer deyirdi ki, xoşbəxtlik yoxdur, sevinmək var, sevinin və sağlam sevinin. Özünüzdən müğayət olun, növbəti verilişdə görüşənədək. Sağ olun.